Videonu izləməzdən əvvəl kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, martın 19-da Bakıda və ətraf şoran yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim şimal qəfiləsicək, gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Bakıda və Abşuran yarımadasında gecə 5-7, gündüz 10-12 dərəcə isti olacaq. Martın 19-da Azərbaycanın bəzi rayonlarında yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayr-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-7, gündüz 9-18. Dağlarda gecə 1-6 dərəcə isti, yüksək dağlıq ərazilərdə 3-5 dərəcə şaxda, gündüz isə 7-12 dərəcə isti olacaq.